Dünyada milyonlarla sahipsiz it var. Sahipsiz olduqları üçün də bəzən nəzarətsiz qalır və ətraf üçün təhlükə mənbəyinə çevrilirlər. Onlar təhlükəsizlər, amma özlərini təhlükəsiz yerdə və təhlükəsiz şəraitdə hiss etdikləri zaman. Təbii ki, bura onların sağlamlığı da daxildir. Sağlamlıq həm onların normal yaşaması, həm də bizim üçün önəmlidir. Xəstə və ac qalan itlər bəzən aqressiv olur və nəticədə özləri üçün təhlükəli hesab etdiyi istənilən canlıya hücum çəkir. Azərbaycanda son 2 ildə it dişləmələrinin sayı artıb. İt dişləmələri 2016-cı illə 2017-ci il arasında, yəni biz müqayisəli yanaşsaq, 8,5% yəni dişləmələrin sayı artıb. Respublika miqyasıyla harisə bir 10 rayona yaxındır ki, bu rayonlarda da bu it dişləmələrin sayı artıb. Ən yüksək göstərici, qeyd etmək istəyirəm, Sabirabad rayonu ərazisindədir, sonra Xaçmaz rayonu ərazisindədir, Sabunçu rayonu, Qaradağ rayonun, Piralahı rayonun, sonra Binəqədi rayonu ərazisində qeydə alınmışdır. Bu artım 2018-ci ilin ilk 3 ayında da özünü göstərir. Əgər 2017-ci ilin ilk 3 ayında it dişləmələri ilə bağlı 5120 fakt qeydə alınmışdısa, 2018-ci ilin eyni dövründə bu rəqəm 5207-yə yüksəlib. Lakin bir fakt var ki, it dişləmələrinə məruz qalan şəxslərdə quduzluq virusu aşkarlanmayıb. Hazırda Azərbaycanda heyvanların bu virusa yoluxmasının qarşısını almaq üçün 2 üsul tətbiq edilir. Birinci, qidaya qatılan vaksinlər, digəri isə ineksiya yolu ilə aparılan mübarizə üsuludur. Bakı Şəhər Baytarlıq İdarəsinin müalicəxana rəisi Zahid Nəsibli Real TV açıqlamasında quduzluqla bağlı idarənin müəyyən işlər gördüyünü bildirdi. Amma bu işlər yalnız yerlərdə həyata keçirilir. Bizdə belə bir şöbə var idi 2016-cı ilin avqust ayının 1-nə qədər. Demək, quduzluq şöbəsi var idi və bizdə təcridxana var idi. O şübhəli olan quduzluq xəstəliyinə həmin itləri gətirib burada təcridxanada saxlayırdıq və lazımı tədbir görürdük. Sonra artıq bu ləv olunur şöbə. İndi artıq o sığınacaqlarda ona baxılır. Bu cür sığınacaqlar isə paytaxtda kifayət qədər olmasa da var. Aidiyyə heyvanlara qayğı mərkəzi isə belə sığınacaqlardan biridir. Bir il ərzində nə qədər heyvana quduzluq əleyhinə deməli vaksin vurulub? Ötən il biz artıq bir ildir fəaliyyət göstəririk. Ötən ildən bəri təxminən 2000-ə qədər it və 1500-ə qədər pişik peyvəndlənib və demək olar qısırlaşdırılıb. Bilirsiniz, quduzluq anlayışı Azərbaycanda biraz bilirsiniz, yanlış qəbul olunur. Bizdə hətta hürən itə də quduz deyirlər. İt biraz agresivlik nümayiş etdirirsə ona quduz it deyirlər. Quduzluq çox nadir hallarda rast gəlir. Bu hal-hazırda demək olar ki, Bakıda quduz it görməmişəm mən. Yəni ki, belə biz bir il işlədiyimiz vaxt ərzində bizə quduz it rast gəlməyib. Mərkəzə gətirilən heyvanlar bütün prosedurlardan keçirilir və quduzluğa qarşı vaksin olunduğunu bildirmək üçün nişanlanır. Tək vaksin olunması yox. Sadəcə onu, həm də onu göstərir ki, bunlar uca zərərləşdirib və qısırlaşdırılıb. Ondan sonra doğmayacaq ya da cütə gəlməyəcək. Həm də peyvəndi vurulur ki, quduzluğa əleyhinə. Ümumiyyətcə onlar bir ildən bir vurulmalıdır ev heyvanları üçün. Amma küçə heyvanları üçün 2-3 ildə bir. Sahibsiz it küçədən tutulub bura gətirildiyi zaman ilkin mərhələdə ona hansı prosesləri tədbiq edirsiniz? Baxır hansı itlər üçün. Böyük itlər gəlirlərsə qısırlaşdırmağa onları ümumi müayinə edirik və salırıq əməliyyata. Əməliyyatdan sonra onu qaytarırıq tutulduğu yerə. Əməliyyatdan sonra hansı proses olunur, gedir? Əməliyyatdan sonra mütləq bir kası vurulur, quduzluğu əleyhinə peyvəndə vurulur, antibiotik və ağrı kəsici vurulur, hansılar ki 72 saat ərzində təsir göstərir. Küçük heyvanlar bizə gələndə mütləqdir ki 21 gün karantin zonasında qalırlar ki, biz bilək ki, hansı xəstəliklər
tutulubdur, ya tutulmayıbdır. Ondan o müddət ərzində onların qurt dərmanı verilir, birinci peyvəndləri vurulur və sonra da onlar himayə blokuna keçirilir, karantin şöbəsindən keçirdikdən sonra. Sahibsiz heyvanların sayının azaldılması üçün onlar təkcə axtalanmır. Sığınacağa gələn insanlar rahatlıqla həmin heyvanlara sahib çıxa bilərlər. Bu prosedur isə ödənişsizdir.